Şükürler olsun. 3-4 gündür de ne olacağım ben beri. Nasıl ben yak buram da dinden buram. Anda izme aldı işim gücüm. Öyle bir günüm Allah Allah. geldi. Arzu He. müəllimə, siz o dersin izahını atmışdınız. Elə atacaqsınız elə icmalları. Yani sizin o izaha baxıram, öyrənirəm, o yalaq bəli olur. Açıl mənimə. Bir de dersin izahını bir tıkılı izah eləm. Oldu özünüzü əziyyətə salıb. X-X belə getdi, Y-X belə getdi. Onları ifadə edilmiyor. Belə de Defa küçü derken yaş tükenmiş. Bunu Daha yaxşı adam başa düşür. Yoxsa ha, mən durən sizin izahını öyrəndim. Allah kömək olsun. şu Salam Arzu Əlimə. Müəllimə. Olar mən də özümü təqdim edeyim. Hazır İlim müəllimə. Təqdim belə eləyə dersiniz. İxtisasınızı müəllimə. Təqdim deyib deyəndə ki, icmalara. eləmişəm təqdim. Sanki elə mənə də suallar verərdiniz. Ya Başlayın. icmalı. Aha. Baş uzanır. Mənə bir dərsimizin icmalını qurun. Bir dərsin. Xətti təhlilə. Bir de Bir müəllimə. dəfə. Kimin ürəyi istəsə Xətti tənliklərdə mən toplama üsuluna aid icmal yazdım sizə. Toplamaya aid. Evet. Onu Evet. istəsiniz adımı götürərəm oradan. Word versiyasından. Arxada Arzu adım yazılı baxın. Arxada Evet. adımı götürərəm. Lap istəyirsiniz onu da atım qrupa. Gedin ondan da danışın. Kimin ürəyi istəyir, xoşu gəlibsə toplamanı atın. Yəni Yani icmalı danışın müəllimə. o 3 saata keçirir də toplamanı Müəllimə qrafik. danışın olar. Müəllimə Ay səslər sağ elədi ki, eşitmək ol. Bəli. olmur. Bağlayıram müəllimə. Yəni xatirə müəllimə, yəni Evet. istəsəz toplamanın Bəli. PDF-ini atarım burada. Kimin rəisi istəyir atarım. Adımı Bəli. götürürəm. Bəli. Aha. Zəhmət olmasa İcmalı səslər bağlansın. danışalım. Müəllimə, ilk növbədə bax təsəvvürün müsahibədəsiz. Buradakı Arzu müəllim deyil, oradasız. Evet. Deməli, zəhmət olmasa deyin görək, icmal tərtib eləmisiniz mi? Bəli. Hansı mövzuların icmallarıdır? Bəli, elə siz dediniz o iki dəyişənli xətti tənliklər Yox, 7-ci müəllimə, sinifdə. müsahibədəsiniz. İcmallarımızın adları nədir? Yadınızdadır. Bəli, iki, həyati situasiyaya uyğun xətti tənliklər, iki dəyişənli xətti tənliklər sisteminin tətbiqidir. Yəni sizə menyudan nə gəlibsə, müəllimə, o Bəli, bəli. göndərə görə bax Hə, onlarla indi özüm. tanışın. Hə, sizə deyəcəklər nədir Bəli, bəli, icmallarınızda? onları bəli Birini sadalamaq deyərim öyrənin, yaxşı mı? mən. Aha. Oldu müəllimə. İndi məsələn, dizlər patoloji bir icmal qurun. Qurun, müəllimə. Haydi bakalım. Sinif, tarix, 7-ci sinif, alt standart, 2-1-1, həyati situasiyaya uyğun xətti tənlik və ya iki dəyişənli xətti tənliklər sisteminin tətbiq edir. Mövzu iki dəyişənli xətti tənliklər sisteminin müxtəlif üsullarla həll edir. Təlimin nəticəsi, məqsəd yəni, iki dəyişənli xətti tənliklər sisteminin əvəz etmə üsulu ilə həllidir. İnteqrasiya fənn üstü, yəni həyatla əlaqələndirmə, iş qrupu, iş forması var. İş forması qrup şəklində, iş üsulu beyin həmləsi, resurs iş vərəqi, bir də dərslik. Birinci deməli dərsin girişi haqqında qısa məlumat, yəni dərsə cəlb Yəni olunmadı, yəni maraq dərsimiz yoxdur. qısa mərhələdən ibarətdir. Mənim belə iş. Mərhələsi, yəni birinci mərhələ bəli, Aha. motivasiya, yəni şagirddə maraq oyatmaqdır. Yəni gündəlik həyatımızda iki dəyişənli xətti tənliklər sistemi, yəni şagirdlərə iki dəyişənli xətti tənliklərin həyatımızda lazım olduğunu bildirirəm və iki dəyişənli xətti tənliklər sisteminə aid tədqiqat sualları verirəm. Məsələn, şagirdlərə bildirirəm ki, məsələn, iki ədədin cəmi 56 fərqi isə 34 olarsa bu ədədləri tap. Yəni, və yaxud da adi, məsələn, həyatla əlaqədar olan sualları verə bilərəm. Məsələn, deyə bilərik ki, fermada dovşanların və ördəklərin başlarının sayı 58, ayaqlarının sayı isə 168-ə bərabərdir. Yəni, bu tənliklər sistemini qurub və tənliklər sisteminin həll etmə metodu ilə biz öyrənə bilərik ki, neçə ördək, neçə dovşan var. Bir ikinci isə mövzunun öyrənilməsidir. Yəni mövzunun öyrənilməsində birinci təlimin nəticəsini şagirdə veririk. Ona görə ki, şagird bilməlidir ki, bu dərsdə o nəyi öyrənəcək, nəyi bilməlidir. Və təlimin deməli dərsi izahına keçid edirəm. İlk növbədə iki dəyişənli xətti tənliklər haqqında qısa məlumat veririk və iki dəyişənli xətti tənliklər sisteminin əvəz etmə üsulu ilə həlli üçün alqoritm ardıcıllığını şagirdlərə izah edirik. Yəni birinci mərhələdə iki dəyişənli xətti tənliklər sistemində
bir dəyişəni o biri dəyişənlə ifadə edirik. İkinci əvəz etdiyimiz dəyişənin qiymətini ikinci tənlikdə yerinə qoyuruq. Üçüncü alınmış bir dəyişənli xətti tənliyi həll edirik və dəyişənin tapdığımız dəyişənin qiymətini birinci tənlikdə yerinə qoyub ikinci dəyişəni tapırıq. Və bununla biz qiymətlər cütünü təyin edirik. Və buna aid iki dəyişənli xətti tənliklər sisteminə aid çalışmalar həll edirik. Üçüncü isə refleksdir. Yəni şagird bilməlidir ki, bu dərsdə zəif və qüvvətli tərəfi hansıdır? Zayıf ve küçük. Növbəti etapda nəyə diqqət etməlidir və dərsdə aktivliyi necədir? Qiymətləndirmə də meyarlar əsasında verilir. Birinci meyar, birinci səviyyə, iki dəyişənli xətti tənliklər sistemində şagird tənlikləri həll etməkdə çətinlik çəkir. İkinci səviyyə iki dəyişənli xətti tənliklər sistemini həll edir. Lakin onluq kəsər olduğundan həll etməkdə çətinlik çəkir. Üçüncü səviyyə iki Maç dəyişənli onluq xətti kəsər tənliklərin. olduğundan ona ehtiyac yoxdur müəllimə. Heç onu deməsin. Öz-özə zəfəsən. Deməsin. Bəli. Üçüncü isə iki dəyişənli xətti tənliyi sərbəst həll edir. Dördüncü səviyyə isə iki dəyişənli xətti tənlikləri həll edir və daha əlverişli üsullarla həll etməyi bacarır. Aysan. Müəllimə, mən deyil zəfə Buyurun. tapdım. Bəs şagird dərsinizə hazırsınız. Gəlsən, nə edərsiniz? Dərsi hazırsızlık gelirse biz onu sual cevabla yani onun metotlar esasen sual cevapları köhne bildiklerini tekrar Bir edeyim. dəqiqə müəllimə. Şagirdin dərsimə hazırsız gəlməsi, belə deyək ki, əslində bu elə hallara yol vermirəm. Çünki dərsimin qayda və prosedurları var. Amma ola bilər ki, şagird özü, belə deyək də, dərsdə olmayıb və yaxud da ki, hansısa səbəb ola bilər ki, dərsə hazırlıqsız gələr. Bəli, onu Onun deyəcəkdim. gündəliyinə dərsə hazırsız olduğunu qeyd edirəm. Amma tənəffüsdə şagirdlə fərdi söhbət aparıram ki, bir də belə bir hal yaşanmasın. İlk növbədə səbəbini də öyrənə bilərik. Amma ki, yəni ola bilər səhhətində problem olubdur, şagird ümumiyyətlə hazırlaşa bilməyibdir. Nəsə ola bilər. Yəni amma gündəliyə Bəli. bunu qeyd eləməli və valideynin də məlumatı olmalı. Bəli, formativ qiymətlərin mütləq Gündəliyi gündəlikdə qeyd edilməlidir. yazılmalıdır. Bəli. Şagirdin gündəliyinə də yazırsınız. Özünüzün də Bəli. fikir jurnalınızda Qeyd qeyd edirsiniz. edərsəm də bəli, qeyd Bəli. edirəm. Müəllimə, nəyə görə qrup işini seçdiniz? Müəllimə, siz bir də bax, mən orada icmalda yazmışam qrup işi. Ay müəllimlər, o demək deyil ki, hər dəfə Arzu müəllimə götürüb, yəni bayaq da ki, siz hər gün qrup işi keçirdiniz, bayaq Hər metoddan, başqa iş formalarından da istifadə da. Yox, etmək olar. bəs bu, Məsələn, ümumiyyətlə klassik müəllimə, hər gün qrup işi keçirdiniz ki, görürsünüz. qrup işi xeyr, dərsin mövzusundan asılı olaraq biz Yəni onu ki, təyin edirik. düzdür. Biz hər gün belə Bəli. deyək da, Bəli. qrup işi keçirtmirik. Yəni bu Bəli. bilmirəm niyə açmadısa. Mövzusuna uyğun olaraq, bəli. Ay sağ olun. Yəni belə Biz deyək də, orada sizə sual verə bilərlər ki, hər gün qrup işi mi keçirtirsiniz? Xeyr, biz hər gün keçirtmirik. xeyr, Biz əlbəttə ki, dərs o mümkün prosesində olan şeydir. məsələn, yəni mümkün olan bir şey deyil. Çünki hər gün qrupun Bəli. qiymətləndirilməsi var. Onda belə çıxır ki, şagirdə biz fərdi yanaşmayacağıq mı? Düzdür müəllimə? Bəli, Və lazım gələndə bəli, fərdi işlə apara bilərik. ay sağ Klassik olun. üsullarından istifadə edə bilərik. Yəni üsullar çoxdur. Üsul çoxdur. Yox, mən iş Bəli. formatı dedim. Qrup, fərdi, İş kollektiv. bəli, Müəllimə. iş Yəni forması biz bunu, çoxdur. Bəli. amma qrup işi keçirsək, qrupa görə meyarlar təyin edəcəyik. Və meyarları belə deyək də, müəyyən edəcəyik, şagirdlərə elan edəcəyik ki, ümumiyyətlə hansı meyarlara görə qruplar qiymətləndiriləcəklər. Sonra, Bəli. bəs müəllimə, niyə iş üsulu hansından seçmişdiniz? İş üsulu beyin hamlesi. Aysa, niyə beyin hamləsini seçdiniz? Çünkü beyin hamlesinde şagird öz fikrini bildirir ve biz o şagird eğer zayıf yani düzgün cevap vermese biz onu damlamırız. Lakin nihayet ahırda biz doğru düzgün cevabı lövhədə təyin edir, doğru cevabı esas götürürük ve düzgün qeyd edirik ki, yəni bu cür cavab ola bilər.
Yəni o uşağın zəif hər bu bizə bir növ şagirdlərə o yaxşıdır ki, həm iştirak edir bu Bəli, işdə, hər o öz fikrini şagirdlər. sərbəst ifadə eləməyi bacarır, bəli. Yəni kənarda qalan şagird olmur. Lakin doğru fikri isə biz nəhayət axırda düzgün təyin edirik. Aha. Aysa, təşəkkür edirəm Siz müəlliməsinə. də sağ Var olun. olasınız. Çox sağ Bax olun. sizə bu bir qiymətləndirmə var. Bu menyunu ekrana gətirəm. Sizinki nəsə açılmadı. Mənimlər menyunu görsünlər ki, icmalın içində nə var. Köz yaddaşı yaransın onlarda. Bəli. Bir də hamı öz icmalının adlarını əzbərlə. Sizdən soruşarlar hansı icmallarınız var. Gerək sırayla deyə bilərsiniz ki, bu gəlib sayfamda. Bəli, onları bəli Aha. əzbərləyəcəyim. Hə, o Onu ola bilər. bütün həyat sonu Yaxşı. inşallah. Təşəkkür Sağ edirəm. olun. Sağ Ayrı olun. sualları da verin de mənə. Çox mən biraz gezi iştirak Kimdi eləmişəm. o? Kimdi o? Mən İsmailova Xatirə Xatır mənə bayaq sizə sual vermədim. Bayaq mənim danışdığım kim idi? müəllim. İsmailova Xatirə müəllim. Aha, yaxşı. Xatır mənə sual verdim sizə. Baxın, dərsin ücreti 14 dəqiqə. Müəllim, onlar mən Aha, danışım. qoy başqa Hə, çox sağ müəllimə olun də müəllim. sual Allah edeyim. razı olsun. Çok Təşəkkür sağ edirəm. olun. Onsuz da işləyirik müəllimə, hər gün buradayıq. Sonra kimə sual verək? Arzu müəllimə, olar mən danışım. Nəsrin Buyurun. müəllimə. Buyurun müəllimə. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Müəllimə zəhmət olmasa deyin görək. İcmalınızı yazmışsınız mı? Bir icmalınız Bəli, var. icmalımı yazmışam. Deməli, 7-ci sinifdə iki dəyişənli xətti tənliklər sistemini müxtəlif üsullarla həlli, 8-ci sinifdə kvadrat tənliklərin həlli, 9-cu sinifdə yüksək dərəcəli, yox, natural üslü qüvvətin xassələri, 10-cu sinifdə piramidanın yan səthi və tam səthinin sahəsinin hesablanması. 11-ci sinifdə koordinatlar metodunun məsələlər həllini tətbiqi. Ay sağ ol. Əla. Yəni orada bilirsiniz də hansı aralıqdakı sinifləri. Sadəcə biz o Hə. sinifləri seçmişik də. Bəli. Yaxşı. Deməli bu icmalınız biz seçdiyimiz iki dəyişənli xətti tənliklərin əvəz etmə üsulu ilə həllidir. Düzdürmü? Onu danışacaqsınız. O neçə Bəli. sinifdə keçirilir? Buyurun icmalınızı danışın. Görürüz Deməli, hansı. iki dəyişənli xətti tənliklər sistemini müxtəlif üsullarla həlli 7-ci sinif dərsliyinə aiddir. İcmalda gündəlik dərsin planlaşdırılmasında 1-ci sinif tarix gəlir. 7-ci sinif tarix də hansı tarixə düşür? Perspektiv planda həmin tarixi qeyd edirik. Sonra alt standart gəlir. Alt standart iki dəyişənli xətti tənliklər sistemində 2-1-1-dir. Həyati situasiyaya aid xətti tənlikləri, eləcə də iki dəyişənli xətti tənliklər sistemini tərtib edir. Sonra mövzu gəlir. Mövzu olaraq iki dəyişənli xətti tənliklər sistemini müxtəlif üsullarla həlli. Təlim məqsədi, təlim nəticəsi olaraq iki dəyişənli xətti tənliklər sistemini əvəz etmə üsulu ilə həlli. İnteqrasiya olaraq fənn üstü inteqrasiya götürürəm. Fənn üstü inteqrasiya həyatla əlaqələndirmə deməkdir. İş forması həm qrup işi götürərəm, həm də kollektiv iş götürərəm. İş üsulu beyin həmləsi, Müəllimə niçin resurs, ikisini de əzmlik. götürdünüz? İş üsulu beyin həmləsi, iş forması grup işi, kollektiv iş. Hı. Sonra ha, Çünkü yani həm niye grup götürdünüz? işi Niye de ben de soruyorum ki niye? niyə götürdüm? Çünkü şəxsiyyətin tipine göre bilirik ki şagirdler həm ekstravert həm de introvert tipe uyğundur. Grup işi götürür ki bütün şagirdler özlerini grup işi eləcə də kollektiv iş götürür ki, yox. Grup işi və fərdi iş götürürüm. Kollektiv iş yox. Grup Aha. işində introvertlər, Ay, yox, mən grupta diğerinde ise ekstravertlər. ekstravertlər ama fərdi işte introvertlər özlerini gösterebilsinler. Yani öz bacarıqlarını ortaya çıxarabilsinler. İş üsulu olarak beyin həmləsi seçirəm. Resurs dərslik iş vərəqləri. Sonra gəlir fəaliyyətin qısa təsviri. Biz bilirik ki, müasir dərs 3 hissədən ibarətdir. Motivasiya, fəaliyyət və qiymətləndirmədə. Fəaliyyətin qısa təsvirində birinci dərsə cəlb etmək, yəni maraq oyatmadır. Buna motivasiya deyirik. Bu hissiyə maraq oyatma motivasiya deməkdir. Şagirdlərin dərsə cəlb etmək üçün motivasiyanı mümkün olduğu qədər şagirdlərin marağına uyğun qurmalıyıq. Məsələn, mən deyərdim ki, armudun
Kilosu 1 kilogramı armudun alman 1 kilogramından 2 manat bahadır. Armudu X ile işaret etsey almanı Y ile X çıx Y beraberdi. Mesela 2 manat bahadır 2. 3 kilo armud 2 kilogram da alma alsak 30 manat pul vermiş ise alma ve armudun her birisinin kıymetini tap. Bu şekilde hayatla əlaqələndirmək üçün belə bir məsələ verirəm şagirdlərə. Bunlar iki dəyişənli xətti tənəklər sistemini qurmağa cəhd edirlər. Əgər uşaqlar iki dəyişənli xətti tənəklər sistemini qurmaqda çətinlik çəksələr, dərsin izahına keçərəm. Özüm izah edərəm ki, burada iki dəyişəndən söhbət gedir. Biri armud, digəri isə almadır. Onlar müxtəlif meyvələr olduğundan müxtəlif dəyişənlərlə ifadə etmək lazımdır. Birinci də fərqə baxırıq. Yaxud da X bərabər Y üstəgəl 2 olmaqla elə birinci tənlikdə əvəz etməni göstərərəm. Həmin əvəz etməni ikinci tənlikdə yerinə qoyub ikinci tənliyi bir dəyişənli tənliyə gətirərik. Bu da yedinci aşağı siniflərdə bildiyimiz tənliklər artıq şaquli İnteqrasiya olaraq aşağı sinifdə öyrədilmiş tənliklərin həlli ilə həll edilir və sonra həmin tapılmış dəyişənin qiyməti birinci tənlikdə nəzərə alınır. Həmin qaydaya da əvəz etmə üsulu tənliyin həlli deyilir. Bu fikrimi qısa olaraq şagirdlərə çatdırıram ki, bir dəyişən tapılır, sonra o dəyişən digər tənlikdə nəzərə alınır. Alınmış həllər cütü bizim iki dəyişənli tənliklər sistemimizin həlli olur. Sonra ise refleksiya. Refleksiya mən 3-2-1 üsulunu seçerim. Çünkü uşaqlar bu öğrendiği məlumatlardan bunlar için 3 məlumatı qeyd etsinler. Onlar için daha dikkatlerini çekecek 2 maraqlı məlumatı qeyd etsinler. Ama biri ise onlar için hələ də qaranlıq qalan tam başa düşmədikləri mövzunu yaxud da anlayışı qeyd etsinlər ki, növbəti dərslərdə də onları nəzərə alaraq dərsləri daha effektli qurmağa çalışın. Sonra qiymətləndirməyə keçərkən qiymətləndirmə təlim məqsədində qeyd etdiyimiz kimi indi biz artıq bilirik ki, sonuncu kurikulum kitabında da deyilmişdir ki, təlim nəticəsi elə ad standart qəbul etmək mümkündür. Ad standartda qeyd etmişdik ki, iki dəyişənli xətti tənliklər sistemini əvəz etmə üsulu ilə həlli. Ona görə də həmin məqsəddən meyarlar çıxararıq, qiymətləndirmə meyarları. Birinci səviyyə olaraq iki dəyişənli xətti tənliklər sistemini anlayır, həll etməkdə çətinlik çəkir. İkinci səviyyə iki dəyişənli xətti tənliklər sistemini köməkliklə həll edir. Üçüncü səviyyə iki dəyişənli xətti tənliklər sadə tənlikləri həll edir. Dördüncü səviyyə isə iki dəyişənli xətti tənliklər sistemini sərbəst və əlverişli üsulla həll edir. Və Ay sağ bununla olun. dərsi yekunlaşdırırıq. Ay sağ olun. Qəşəng müəllimə. Gözəl. Gözəl. Əla. Sağ olun. Müəllimə, motivasiyanı neçə dəqiqə ərzində qurmuşsunuz? Motivasiya əslində 3-5 dəqiqə ərzində 5-7. qurulmalıdır. 5-7'dir. Ama bu ders yani uşaqlar üçün demək olar ki tam Yox. anlaşılsın. Yox müəllimə. 5-7 dəqiqə Qaldı getdi. 5-7. olmalıdır. 5-7 getdi. 5-7 Qaldı getdi. Refleksiya neçə dəqiqə? dəqiqə. Refleksiya. Necə? Refleksiya neçə dəqiqə? Refleksiya 5 dəqiqə. Refleksiya. Üç dəqiqə. 3 dəqiqə. Evet, Qiymətləndirmə. 3 dəqiqə. 3-5 dəqiqədə. Elə deyil. 3 dəqiqə yetərlidir. Qiymətləndirmə. Qiymətləndirmə. O da 3 dəqiqə. Qiymətləndirmə 5 dəqiqə. Ay sağ. 3 dəqiqə. 3 dəqiqə. Çox yetərlidir. Əla. Təşəkkür edirəm müəllimə. Arzu müəllimə olar. Arzu müəllimə. Bəli. Çox sağ Arzu müəllimə olar. Mən ol. təqdim El edeyim. işarəsi nə olar? Burada el işarəsi var. Orada qışqırmayayım. Mən səsləri onsuz da qarışdıracağım. Mən seçirəm, bax, el qaldıranlardan. Demək, kim danışıb o elini geri götürsün. Xahiş edirəm. Nailə müəllimə. Nailə müəllimə. Salam, hər vaxtınız xeyir, necəsiniz? Əli geri götürməyi bacarmıyor. Bağışlayın. Onu əli koymağı bacarırım ama götürməyi başa Nailə müəllimə, salarsınız. siz danışmışsınız yoxsa yox? Xeyr, icmal hakkında danışmamışam. Ha, danışın da mı? Şu, əli mən, Tamam. ha, orada mı? Bir dənə də ələ vursanız geri götürəcək. Aha. Deyin Bəli. görək.
Evet. Bilmeli fen riyaziyat sinif ve tarih 7. sınıf. Standart 2-1-1. Dersin mövzusu içində işlenen xəttən işlər sisteminin müxtəlif üsullarla həlli. Dersin məqsədi xəttən işlər sisteminin həll üsullarını yerləmək. İnteqrasiya fən üstü həyata situasiyaya uyğun qurulmuş xəttən işlər sistemini həll etməkdir. İş forması kollektiv və qruplarla iş üsulunu seçmişəm. İş üsulu beyin həmləsi, resurslar isə dərslik, iş vərəqləri və İKT avadanlıqları. Əvvəlcə dərs mərhələsi, yəni birinci Mənim maraq sizdən oyatmaq. Üzr istəyirəm. Siz orada hansısa Buyurun. bir internet səhifəsi, linklər var. Məsələn, orada da misallar, testlər Bəli. var. Onları da verə bilərsiniz ev tapşırıq olaraq. Ya, və yaxud o resurslardan da istifadə etmək olar. Bir də görürsünüz, məsələn, internetdə qəşəng məlumatlar olur və yaxud da ki, çalışmalar. Yəni, internet resurslarını da vermək olar. Bəli. Bəli. Dərsin mərhələləri, yəni birinci mərhələ motivasiya mərhələsidir. Bu zaman nə edirəm? Bu zaman kompüterin imkanlarından istifadə edərək lövhədə slaytlar əks olunur. Həmin slaytlarda iki dəyişən xəttənişlər qrafikinin koordinat sistemində qurulmuşdur. Həmin düz xətlərin vəziyyətləri nə diqqət yetirilir. Daha sonra ikinci slaytda düz xətlərin vəziyyətləri ilə əmsallar arasında uyğunluğa baxılır. Şagirdlər slaytlar əks olunmuş düz xəttin qarşılıqlı vəziyyətlərini əmsallarla əlaqələndirirlər və bu zaman mən tədqiqat sualı verirəm. Tədqiqat sualında iki dəyişən xəttənişlər sisteminin hansı üsullarla həll olunar sualını şagirdlərimə yönəldirəm və bu zaman bəli, necə başa düşmədim? Məcburi tədqiqat sualı verəsiniz. Yəni tədqiqat sualını onun üçün verirəm ki, şagirdlərim bilməlidirlər ki, bu təlim nəticəsində nəyi öyrənəcəklər. Yəni bu suala cavab axtarmalıyıq. Motivasiyanın içində tədqiqat sualının verilməsi lap da vacib deyil. Yəni tədqiqat sualını dərsin içində də verə bilərsiniz, izahda da verə bilərsiniz. Yəni motivasiya da sadəcə cəlb etmək üçün eləyir. Yəni əgər yadınıza düşməsə tədqiqat sualı problem yoxdur. Aha. Davam. Bəli, başa düşdüm. Sonra tədqiqat sualı verilişdən sonra artıq tədqiqatın aparılması mərhələsini başlayaram. Bu zaman şagirdlərimi əvvəlcədən də qeyd elədiyim kimi, deməli iş forması, yəni qruplarla iş olduğuna görə şagirdlərimi 4 qruba bölərəm və hər qrup yoldaşları ilə araşdırma aparır. Beyin həmləsi vasitəsilə hər qrup öz ideyalarını və üsullarını bölüşərlər. Hər qrup lideri qrupun araşdırmasını bizə təqdim edər və təqdim etdikdən sonra artıq o təqdim etmək deməmə ehtiyac var və ya yoxdur. Yəni hər qrup öz müzakirəsini, araşdırma müzakirəsini bizə təqdim edir hər qrup ayrı-ayrılıqda və axırda qrup liderlərinin təqdimatları yekunlaşır. Hər birinin irəli sürdüyü ideyalar toplanır və müzakirə başlanılır. Səsləndirilmiş ideyaların hər birinin səhv və ya doğru olduğu aydınlıq gətirilir və nəticədə şagirdlərimlə birgə artıq biz iki dəyişən xəttənişlər sisteminin 3 üsulla həll yolunu tapmış oluruq və beləliklə uşaqlar bunu səsləndirir ki, artıq iki dəyişən xəttənişlər sisteminin əvəz etmə, qrafik və toplama üsulları ilə həll etmək mümkündür. Bundan sonra şagirdlərində bilik dairəsini genişləndirmək məqsədi ilə onlara yaradıcı tapşırıqlar verirəm. Hansı ki özümün hazırladığı işçi vərəqlərini uşaqlarıma verib müəyyən bir vaxt ərzində onlar bu sualları cavablandırırlar və sonda isə özünü qiymətləndirmə və refleksiyanı həyata keçirdərəm və refleksiya üsulu olaraq 3-2-1 üsulundan da istifadə edə bilərəm. 3-2-1 üsulu hansı üsuldur ki, hansı ki uşaq burada bu mövzuda öyrəndiyi 3 mövzunu, 3 sualın cavabını yazır. 2 isə burada uşağa maraqlı gələn 2 sualın cavabını yazır və ən sonunda isə şagirdlər, bəli. Hansı ki şagirdim ən birincində, sonuncunda isə özünə qaranlıq qalan hər hansı bir sualı yazır. Yəni hansı ki başa düşmədiyi bir sualı yazır. Refleksiyanı da yekunlaşdırdıqdan sonra artıq qiymətləndirmə meyarlarına uyğun olaraq 4 səviyyəyə, daha doğrusu qiymətləndirmə meyarlarına uyğun olaraq 4 müxtəlif səviyyədə qiymətləndirmə apararam. Buradakı səviyyələr necə ola bilər? Misal üçün, birinci səviyyədə götürərəm ki, iki dəyişən xəttənişlər sisteminin həll üsullarını nəzərə bilir. Yəni, hansı ki burada uşaq nəzəri bilir, bəli, hansı ki əvəz etmə, toplama və qrafik bulunu bilir. Bundan istifadə etmək olmaz axı. Bəs necə deyə bilərəm? Mən iki dəyişən xəttənişlər məsələləri həll etməkdə çətinlik çəkir. Çətinlik çəkir, bəli, deyə bilərəm. Bəs bu nəzəri bilikləri bilir, onu necə deyə bilərəm? O da bir uşaq, onu da bilirsə, biz onu qiymətləndirə bilərik ki, 3 səviyyəsində. Söyləyin, yəni bilir, bilmir, bu tiplərdən istifadə etmək biraz düzgün çıxmır. Söyləyin. Aha.
söyləyirdim. Tamam. İkinci səviyyədə qoya bilərəm ki, ikitəşən xəttdən işlər sisteminin hər hansı bir üsulunu həll edir, lakin çətri ifadələrdən istifadə edə bilməyəcəyini seçmişdir. Söhbət ondan gəlir. Mən ümumi şəkildə, misal yox, xeyr, mən misal üçün ümumi şəkildə, çünki bizdə verilən ifadələrdən bəli, mən ümumi şəkildə götürmüşəm. Yəni sizin icmalınızda bilirdim, mən ümumi şəkildə götürmüşəm. Ona görə burada ikinci səviyyədə yazmışam ki, iki dəyişən xəttdənişlər sisteminin hər hansı bir üsulunu həll edir, lakin kəsri ifadələrdə iştirak edərkən çətinliklər çəkir. Üçüncü səviyyədə sistemin hər hansı bir üsulunu sərbəst həll edir yazmışam. Dördüncü səviyyədə isə ikitəşən xəttdənişlər sistemini həll edərkən əlverişli üsullardan istifadə edir və həllini əsaslandırır. Ay, sağ ol. Qəşəng, gözəl, mənimə. Mənə zəhmət olmasın, deyim görüm. İkidəşən xəttdənişlərə aid dediniz ki, situasiyalar qururam. O situasiyaları, yəni, necə edirsiniz? Məsələn, məndən soruşsalar, mən deyərəm ki, tapmaca kimi verərəm, amma sonra şagirdlərə nəzərinə çatdırarım ki, əslində bu tapmaca deyil, bunun qəşə rahat riyazi yolu var. Rahat riyazını ünvanlayarıq da, yəni şifahi tapıla biləcək bir hesabı ünvanlayarıq sualda. Bəli, bəli. Artıq deyək, başa salarıq ki, əgər dərsi diqqətlə qulaq assanız, daha yaxşı deyəcəklər görə. Bir də motivasiya məsələsində. Motivasiya nədir? Həvəsləndirmədir. Məsələn, yumoristik cümlələrdən də istifadə edə bilərsiniz. Bir iki dəqiqədə mənimlə şagirdləri əl almaq üçün. Hansı ki, dərsə dəvət etmək üçün. Bəli, ay yaxşı. Təşəkkür edirəm mənimə sizə. Sağ olasın. Əl işarəsini vurun. Təvəl üç nöqtədə əl işarəsini vurun, geri götürün. Bilirəm, götürəcəm mən. Narahat olmayın. Soruşmaq kimdən? Deməli, 822, 860, 00, 381 kimdir? Salam Arzu müəllimə, mənim Firdusə müəlliməyəm. Aha, müəllimə, zəhmət olmasa deyin görək. Sizin qruplarım, ümumiyyətlə mən kurikulum proqramını tamamilə bitirmişəm də, düzdür. Bu qrup görün nə vaxtdan açılıb. Düzdür müəllimlər? Söhbət gedir tək günlərin qrupları da 1-3-5, yadınıza gəlir, eylül ayından açmışıq da bu qrupu, hələ. Ona görə sizin qruplarım proqramını tutarmışıq, tam rahat şəkildə də mən sizə istənilən sualı verə bilərəm. Yaxşı, müəllimə, mən ən zəhmət olmasa deyin görüm, şagirdləri necə qiymətləndirirsiniz? Şagirdləri bilik bacarıq, formativ qiymətləndirmədə biz onların bilik və bacarıqlarına görə qiymətləndiririk. Ancaq summativ qiymətləndirmədə isə biz onların nailiyyətlərinə görə qiymətləndiririk. Diaqnostikdə isə onların ilkin bilik səviyyələrinə görə qiymətləndiririk. Amma olar mən cavab verim müəllimə? Qiymətləndirmə şagirdin nailiyyət səviyyəsinə qoyulmuş dövlət tərəfidir və mən şagirdləri hər zaman fəaliyyətlərinə görə qiymətləndirirəm. Qiymətləndirmənin də bilirik ki, növləri var. Məktəb, yəni əsasən biz orta məktəbdə dərs dediyimizə görə məktəb daxili qiymətləndirmədən istifadə edirik. Formativ, summativ, diaqnostikdir. Və formativi biz şagirdlərə keçirdirik. Onun qiyməti jurnala yazılmır, müəlliminin jurnalına qeyd olunur. Meyarlarla qiymətləndiririk. Şagirdə olduğu yerdən alacağı yerə aparılır. Summativdə isə bölmənin sonunda keçirilir və şagirdin həmin bölmənin nə dərəcədə mənimsədiyini yoxlamaq üçündür. Artıq burada ballar yazılır, qiymət yazılır, jurnala da qiymət köçürülür və həm də müəllim öz fəaliyyətini də ölçmüş olur. Diaqnostik qiymətləndirmə isə ilin əvvəli və yaxud da ki, ilin müəyyən vaxtlarında da keçirilə bilir. Bilirsiniz də, diaqnostik təkcə ilin əvvəli deyil ki, və yaxud da ikinci yarımın əvvəlində, bölmənin əvvəlində. Bir təzə yeni şagird gəldikdə də keçirmək olar. Ay, yaxşı. Və bu zaman biz artıq belə də şagirdin hal-hazırki vəziyyətini ölçmüş oluruq və bundan sonra da öz fəaliyyətimizdə planlaşdırmamızı dəyişikliklər edə bilərik və yaxud da ki, baxsaq ki, bütün sinifin səviyyəsi yaxşıdır, sadəcə bir-iki şagirdin səviyyəsi aşağıdır. Həmin şagirdlərlə də dəfsən kənar məşğələlər keçirdib, onları da inkişaf etdirmək olar və yaxud da ki, onlara da səviyyələrinə uyğun artıq tapşırıqlar verəcəyik. Gəlin BSG-də ki, yarım ilin sonunda keçirilir, onun rəhbəri keçirilir, onlar özləri tərtib edir və özləri yoxlamış olurlar. Bax, belə suallar verə bilərlər. Sonra müəllimə deyirlər ki, bir icmal danış. Haydi, baxalım, birinci icmalımızı danışın, görək bu nədir? Fən riyaziyyatı fənninin sinif 7-ci sinif, alt standart 2-1-1, həyatı sürüyasiya yoxun xəfif tənlik və ya
iki dəyişənli xətti tənliklər sistemini tərtib edir. Bizim mövzumuz iki dəyişənli xətti tənliklər sisteminin müxtəlif üsullarla həllidir. Burada biz təlim nəticəsini, yəni məqsəd çıxartmalıyıq ki, iki dəyişənli xətti tənliklər sistemini uşaqlar əvəz etmək üsulu ilə həll edir. İnteqrasiya fənni üstü də götürə bilərik, fən daxili də götürə bilərik. Çünki burada tənliklərdən söhbət gedirsə də, biz əvvəldən uşaqlardan tənlik bilirlər ki, nəyə deyilir və növlərinə haqqında bilinir. Burada biz fən üstü və fən daxili inteqrasiyadan istifadə edə bilərik. İş forması kollektiv də götürə bilərik, fərdi də götürə bilərik. Beyin həmləsi isə, iş üsulu isə beyin həmləsi olaraq götürürük. Mən yaz taxtasında müəyyən bir bu tənliklər sisteminə aid bir sual yazaram. Şagirdlər hər kəs öz fikrini bildirər. Onların fikirlərinə heç bir münasibət bildirmərik. Ya səhvdirmi, ya düzdürmü. Onlar hamısı öz fikirlərini bildirdikdən sonra axırda bir yekun nəticəyə gəlmək olar. Resurs olaraq iş vərəqləri bir də dərslikdən istifadə edirik. Dərsin mərhələsi? Resurs nədir ki? Necə? Resurs nədir ki? İstifadə olunan vasitələrdir. Dəmək üçün... Bəli, dərsimizə uyğun iş, dərsimizə uyğun iş vərəqələri və dərslikdən istifadə edə bilərik. İnternet resurslarından da istifadə edə bilərik. Fəaliyyətimizin üç mərhələdən ibarətdir bu dərsimizin mərhələsi. Birinci motivasiyadır. Burada motivasiyada biz şagirdlərdə motivasiya, yəni dərsə maraq oyatmaq, dərsə cəlb etmək lazımdır ki, məsələn, gündəlik həyatımızda deyərik ki, iki dəyişənli xətti tənliklər sistemindən istifadə etməyimiz bu dərsin həyatımızda rolu haqqında müəyyən fikirlər söyləyə bilərik. Məsələn, deyə bilərik ki, getmisiniz kitab mağazasına, bir kitab, bir dənə dəftərə 12 manat vermişsiniz. İki kitab, üç dəftərə isə 26 manat pul vermişsinizsə, burada bir kitab və bir dəftərin qiymətini hesablamaq üçün biz burada iki dəyişənli xətti tənliklər sistemindən istifadə edə bilərik. Motivasiyanı bu cür qurarıq, şagirdlərdə elə bir dərsə maraq oyadarıq. Sonra isə mövzunun izahına keçərəm. Həmin sualı takmaca tipi kimi yönləndirərik də müəllimə. Şagirdlər onu məntiqlə takmağa çalışarlar. Bəli, məntiqlə takmalıdırlar ki, bir kitab və bir dəftərin qiyməti neçə manatdır. Burada uşaqlarda istər-istəməz maraq oyanır ki, onu hesablamağa ki, bir kitab, bir dəftərin qiyməti görək neçədir, neçə manatdır. Aysan. Sonra ikinci mövzunun öyrənilməsinə keçərik. Burada əvvəlcədən təlim nəticəsini elan edirəm. Çünki şagirdlər nəyi öyrəndiklərini, nə öyrənməli olduqlarını bilməlidirlər. Sonra, məsələn, tənliklər haqqında biraz qısa əvvəlcə sual-cavab eləyərəm ki, məsələn, tənlik nəyə deyilir, köküdür, nəyə deyilir, hansı növləri var, bir dəyişənli var, sonra iki dəyişənliyə izah eləyərəm. Sonra deyərəm ki, dəyişənli tənliklərin öyrəndiyimiz həll üsullarından biri də əvəz etmə üsuludur. Necə əvəz etmə üsulundan necə istifadə edəyərik? Məsələn, iki dəyişənli tənliklər sistemində tənliklərin hər hansı birində dəyişənlərdən birini birincisi digərlə əvəz edərəm. Həmin əvəzləməni gətirib ikinci tənlikdə dəyişənin yerinə yazaram. Alınan bir dəyişənli xətti tənliyi biz burada fənlər arası inteqrasiyadan istifadə edirik. Çünki aşağı siniflərdə bir dəyişənli xətti tənlikləri necə həll eləmək lazım olduğunu bilirik. Oradan dəyişənin kökü tapılır. Gətirib həmin kökü o əvəzləmədən yerinə qoyuruq, ikinci dəyişənin kökü tapılır. Və biz bu cütləri qeyd edərək və həmin cütlərin sistemimizin hər iki tənliyin ödəyib ödəmədiyini yoxlamalıyıq ki, görək doğrudan da aldığımız bu köklər sistemimizin hər iki tənliyini ödəyirmi? Çünki biz deyiriksə, əgər hər ikisini ödəyirsə, bu bizim sistemimizin kökü olar. Yox, əgər birini ödəyib digərini ödəmirsə də, bu sistemin həlli ola bilməz. Aysan. Və burada... tənliklər sistemin nə zaman bir kökü var, nə zaman sonsuz sayda kökü var, bunlarla da yoxlamalar aparmaq olar, bilirsiniz də? Sual-cavab eləmək olar ki, məsəl üçün, əgər tənliklər sistemində deyər ki, qrafik üsulunda da göstərmək olar ki, əgər tənliklərin qrafikləri kəsişirsə, bu zaman onların yeganə kökləri var. Əgər onların qrafikləri paraleldirlərsə, bunların həlli yoxdur bu tənliklər sisteminin. Əgər qrafiklər üst-üstə düşürsə də, bu zaman deyər ki, bu tənliklər sisteminin sonsuz sayda həlli var. Ay, burada. Allah, sonsuz bəli. Sonra refleksiyanı apararaq, refleksiyada da mən 3-2-1 sual üsulundan istifadə edərəm. Deyərəm, məsələn, şagirdlər, sual-cavab üsulundan istifadə edərəm.
Burada 3 dənə, məsələn, 3 dənə bildiyini, 2 dənə sənə maraqlı nə gəlirsə bu mövzumuza aid, bir dənə də sənə nə qaranlıq qalırsa da onu yazıb, məsələn, göstərə bilərsən ki, burada sənə nə qaranlıq qalır. Sonra qiymətləndirməni apararam. Burada bizim dərsimiz müxtəlif əvəz etmə üsulu ilədir. Tənliklər sisteminin həlli. Birinci, burada biz meyarların kömək ilə şagirdlərin qiymətləndirərik. Birinci səviyyədə şagird iki dəyişənli xətti tənliklər sistemini həll etməkdə çətinlik çəkir. İkinci səviyyədə isə şagird iki dəyişənli xətti tənliklər sistemini həll edir, lakin onluq kəsirləri olduqda bunların həllində çətinlik çəkir. Əvəz etmə üsulu ilə həll edərkən çətinlik çəkir. Məsələn, əgər dəyişənlərin əmsalları məsələn, 4-dür, 2-dir, 5-dir. Bunlar olanda bunları birini digərlə ifadə edəndə 2-yə 4-ə bir bölündə. Elə uzun deyilir, nə bilirsiniz ki? Məsələn, yaxşı, o. Çətinlik çəkir. Yox. Yəni, məsələn, deyirəm, sizə ki, orada yoxsa özü çətinlik də. Yaxşı. Kəsir ifadələ iştirak edən tənliklər sistemini həll edəndə çətinlik çəkir. Üçüncü səviyyədə isə tənliklər sisteminə əvəz etmə üsulu ilə sərbəst həll edir. Dördüncü səviyyədə isə tənliklər sisteminə əvəz etmə üsulu həll edərkən əlverişli üsullardan istifadə edərək sərbəst şəkildə həll edir. Sonra isə evə müəyyən qədər ev tapşırıqları verir. Məsələn, işçi vərəqlər verə bilərsiniz, dəstəkdən tapşırıq verə bilərsiniz. Təbii, bəli. Mən şagirdlərə bilirsiniz, ev tapşırıqlarını həddindən artıq çox vermək olmaz. Yox, az vermək olar. Onlar evdə asudə vaxtlarını səmərəli istifadə edə bilsinlər. Onun üçün müəyyən biliklərini artırmaq üçün az sayda tapşırıq vermək olar. Həm də mənimlə təhsildə bu lingə məruz qalarlar. Çünki çox tapşırıq vermək şagirdin, çünki onun başqa ev tapşırıqları da var, tək riyaziyyat deyil. Bu lingə məruz qoymaqlarsın. Bir də ev tapşırıq verəndə mənimlə uyğunluq prinsipini gözləməlisiniz. Yəni, keçdiyiniz dərsə uyğun tapşırıqlar verməlisiniz ki, şagird... Bəli, keçdiyiniz dərsə keçmişdir. Bəli. O dərsə də uyğun ev tapşırığı verilməlidir. Bəli, yəni uyğunluq gözlənilməlidir. Təşəkkür edirəm müəllimə, əladır, gözəldir. Çox sağ olun. Çıxa bilərəm Arzu müəllimə. Arzu müəllimə, onlar bir sual verim ev tapşırığına aid. Aha, buyurun. Bizi də kurikulum sistemində məcburdur ki, ev tapşırığı verilsin. Xeyr, əslində məcbur deyil. Sadəcə biz şagirdin özlərində işləməsi üçün, dərsdən sonra öyrəndiyi dərsi təkmilləşdirmək üçün daha yaxşı bir versiyadır. Belə deyək də, amma məcbur deyil. Aha. Bəs, Azun əvvəl, tutaq ki, evə tapşırıq verdik. Onu müəllimdən, məsələn, kimsə tələb eləyə bilər ki, niyə yoxlamırsınız ev tapşırığını? Məsələn, elədi uşaq gətirdik. Onu sinifdə biz necə yoxlayaq? Mənə, belə deyək də, siz tapşırığın sayını elə verirsiniz ki, onu yoxlamaq da mümkün olsun da, bəs ona görə də çox vermək olmaz. Əgər yoxlamayacaqsınızsa, niyə verirdiniz? Həm də hər müəllimin öz dərs metodu var. Tapşırıqları əgər vermiş isə, onu nəzarət etməyi də bacarmalıyıq. Və yaxud da tapşırığın ümumi müzakirəsi aparıla bilər lövhədə. Sinifdə uşaqlar çoxdursa, ümumi lövhədə müzakirə apara bilərsiniz ev tapşırığı ilə bağlı. Aha, yaxşı, təşəkkür edirəm müəllimə. Seçirəm. Deməli, sual verim sizə. Buyurun. Bir sual vermək istəyirəm, qiymətləndirmə ilə əlaqəli. Biz indi qrup işi tərtib eləyirik. Tutaq ki, də, indi işimizdə, icmalımızda qrup işidir. Onu qiymətləndirəndə bu meyarlar əsasında eləməli, yoxsa qrupda ayrıcalar, yəni bu meyarlarla fərdi qiymətləndirəcək. Bəli, bəli, bu meyarlarla qiymətləndirə bilərik. Problem yoxdur. Yəni, onu gündəlikdə qrup işinin fərdi qiymətləndirməni belə aparmalıyıq. Amma qrupa görə, yəni niyə gündəlikdə qeyd edəcəksiniz qrup işi, meyarda yazacaqsınız, şagird düzü biləcək ki, qrup işinə görə alıbdır. Yaxşı. Zəhmət olmasa, kimi seçəyə aramızdan? Təhmasin Həsənov kimdir? Mən danışım. Aha, zəhmət olmasa danışın. İcmal danışım, Arzu müəllimə. Bəli, danışın, görək.
Deməli, icmal mövzumuz, icmal, gündəlik icmal bilirik ki, müəllim üçün mayak rolunu oynayır. Bir müəllim olaraq mənə həm istiqamət verir, həm də yol göstərir. Əgər mənim icmalım varsa, deməli, mən hazırlıqlı müəllimə məsuliyyətimi hiss eləyirəm, işimdə məsuliyyətliyəm. Yox, əgər icmalı müəllimin yoxdursa, deməli, o müəllim hazırlıqsız müəllimdir, müəllim kurikulumun nəticə yönlü prinsipini pozur. Ona görə də mən bir müəllim olaraq həmişə icmalımı hazırlayıram. Bugünkü mövzu icmalımız da 7-ci sınıfdan. 7-ci sahibəyə gəlmişsiniz. Neçə icmalınız var? İcmal? Aha. 5 dənə icmal. Bəli, hansılar? 5 dənə müəllimə. Hansılar idi? Deməli, birinci mövzumuz iki dəyişənli xətti tənlərsin müxtəlif üsullarla həlli. İkinci mövzu verilib bizə eninci dərəcədən köç rasional üstü qüvvə. Üçüncü mövzu verilib kvadrat tənliyin müxtəlif üsullarla həlli, dördüncü mövzu verilib fəzada koordinat sisteminin tətbiqi ilə məsələ həlli, beşinci mövzu da piramidanın tam səthinin sahəsi, yan səthinin sahəsi, tam və yan səthinin sahəsi. Beş dənə mövzudur. Ay, əla, əla. Buyurun, Azadə müəllimə zəhmət olmasa danışın. İndi bu mən bu günləri deməli bir mövzunun icmalını deyirəm. Deməli sinif 7-ci sinif fən riyaziyyat alt standart 2-1-1 deməli həyatı situasiya Azadə müəllimə. Azadə müəllimə özür dilərim. Bir də yazdığın 2-1-1 nə var acaqsa orada? Deyəcəm 3-2-1, siz dediniz də, fərqi yoxdur ki onun. Əsas məzmun xətrinizdir, siz deyil, 2 ilə bilmələ. Çünki heç başqa fərq olmuyor. Hə, ən azından məzmun xətrinizdir. Aha, yaxşı. Deməli, aksandart 2-1-1 həyatı situasiyaya uyğun xətti tənli və 2 dəyişənli xətti tənlilər sistemini tərtib edir. Sonra mövzunu qeyd edirəm, 2 dəyişənli xətti tənlilər sistemi müxtəlif üsullarla həlli. Üçüncü, sonra isə təlim nəticəsini, yəni dərsin məqsədini, çünki təlim nəticəsi bilirik ki, alt standartı əsasən təyin edirik, təlim nəticəsini uşaqlara əvvəlcədən bildirməliyik, çünki bilməlidir ki, uşaq mən bugün nəyi öyrənməliyəm. Biriniz öyrənmişsiniz, şagird. Şagird, bəli, şagird bilməlidir ki, mən... Bir səfər uşaq deyər, deyərlər uşaq, deyərsiniz ki, şagirdlər də bizim övladlarımızdır, belə deyərsiniz. Bəli, hə, bəli. Təlim nəticəsində iki dəyişənli xətti tənlilər sistemini əvəz etmə üsulu ilə həll edir. Sonra inteqrasiya, mən fənn üstü inteqrasiyanın istifadə edirəm, çünki həyatla əlaqələndirirəm. Ona görə ki, fənn üstü inteqrasiyanın, bilirik ki, inteqrasiya latın sözü olub, əlaqələndirmə deməkdir. Amma inteqrasiyanın növləri çoxdur, bilirik, fənn daxili var, fənn arası, fənn üstü. Amma mən burada fənn üstü inteqrasiyadan istifadə edirəm, çünki fənn üstü inteqrasiyanı həyatla əlaqələndirir. Yəni, biz şagirdləri istəyirik ki, həyatla əlaqələndirəndə o şagirdin dərsi diqqətini bir az da cəlb eləmiş oluruq. Maraq oyatmanı. Həm də müəllimə, bu sinifdən kənara çıx texnikasıdır. Yəni, bu artıq şagirdlərə göstərir ki, bu dərs sizə təkcə sinif üçün yox, həyatınız üçün də lazımdır. Aha, davam. İş forması olaraq mən qruplarla iş formasına götürmüşəm. İş üsulu isə beyin həmləsi, yəni əqli hücum. İş üsulları çoxdur, amma mən ona görə beyin həmləsini seçmişəm. Çünki mən iş forması burada qruplarla işi götürmüşəm. Beyin həmləsində də müəllim deyək ki, mən müəllim olaraq bir situasiyalı, problemli situasiyanı təqdim edirəm şagirdlərə və şagirdlər qrup şəklində öz fikirlərini, ideyalarını bir araya gətirməyi, bölüşdürməyi, öz fikirlərini sərbəst şəkildə yürütməyi formalaşdırırlar. Ona görə də mən beyin həmləsi üsulundan istifadə edirəm bugünkü dərsimdə. Və şagirdlərin hansının doğru, yanlış cavab verdiyini də biz əhəmiyyət vermirəm. Çünki mən əgər şagirdi səhv cavab verərsə, mən şagirdi danlamıram. Çünki biz burada humanist səsinə yanaşmalıyıq şagirdə və sonda mən özüm orada cavabı qeyd eləyəndə artıq şagird özünün düzgün və yanlış cavabı olduğunu özü görür. Resurslar da dərsliyə uyğundur, yəni bugünkü dərsində məlum məsələ dərslikdir, bir də ki, iş vərəqlərindən istifadə edirəm. Sonra keçirik dərsin birinci mərhələsinə. Dərsin birinci mərhələsi dərsə maraq oyatma, yəni dərsə cəlb olunmadı. Bu motivasiyadır. 5-7 dəqiqə ərzində olur. Əsas dərsin əsas hissəsi, dərsimizin əsas hissəsi bu motivasiyadan asılıdır. Yəni uşaqları biz burada elə situasiyaya müraciət edirik
bütün şagirdi dərsə cəlb eləyək. Və mən də qeyd elədim kimi fənn üstü inteqrasiyadan istifadə edirəm, yəni həyatla əlaqələndirirəm. Şagirdlərə belə bir şagirdlərə bildirirəm ki, uşaqlar iki şagirdlər bağışlayın. Şagirdlərə deyirəm ki, iki dəyişəndə xətti uşaqlar dedisə day ötün gedin, heç olmaz. Bağışlayın falan nə daha da. O deyir, yadlarına şey tamamilə tez buğulay, eybi yox dedisə gedin day. Bəli, bəli. Şagirdlərimə bildirirəm ki, bu iki dəyişənli xətti tənlilər sistemi təkcə bizim dərsimizdə, bugünkü dərsimizdə yox, gələcək, yəni sinifdən kənarda da, həyatda da lazım ola bilər bizə. Ona görə biz bunu mükəmməl öyrənməliyik. İstər istəmə uşaqların marağını bir qədər də özümə cəlb eləyirəm. Və uşaqlar... Bunu da qeyd edirəm orada. Deyirəm ki, məsələn, Adil bilirik, kətdə yaşayır Adil. Adilin həyətlərində toyuqlar da var, qoyunlar da var. Və deyirəm, toyuqlarla qoyunların başlarının sayı 39-dur, ayaqlarının sayı isə 96-dır. İndi mənə deyin görüm, Adilin həyətində neçə dənə qoyun var, neçə dənə toyuq var. Və yadınızda da saxlayın ki, toyuqların 2 ayağı var, qoyunların isə 4 ayağı var. Yəni, bunu da şagirdlərin nəzərinə çatdıram. Şagirdlər istər-istəməz fikirlərini, hərə bir fikrini yürüdəcək, amma mən onlara izah edirəm ki, iki dəyişənli xətti tənlər sisteminə əgər bilirsiniz, möhkəm öyrənsiniz burada, onda bu mövzunu siz əgər dərindən öyrənsiniz, bu məsələni siz anında həll eləyib cavab verəcəksiniz. Anında cavab verəcəksiniz. Zoraqların iki ayağı var, qoyunların dörd ayağı var. O, siz motivasiyada bir yumorlu cümlə olaraq istifadə edə bilərsiniz əslində cəlb etmədə. Şagirdlərə biraz maraqlı gələr ki, mənim, biz bilirik ki, zaten yani, soruğun, palketin, ayaqlarının sayını. Amma deyəcəksiniz ki, biz bunu bugün məsələmizdə istifadə edəcəyik. Hala. Sonra sonra buradan motivasiyasından biz tədqiqat sualı çıxır ki, iki dəyişənli xətti tənliklərə aid məsələləri necə qurmaq olar? Yəni, tədqiqat sualını özünüz verirsiniz, hə, Mərmə? Yəni, istərsəniz verirsiniz. Bəli, müəlliməsiniz. Dərsin ikinci mərhələsinə, müəllimə, mövzunun öyrədilməsi, fəaliyyətin təsviri. İkinci mərhələ budur. Yəni biz mən burada mövzunun izahını verirəm uşaqlara. Əvvəldə uşaqlara iki dəyişənli xəttində tənlilər sisteminin haqqında məlumat verirəm. Yəni dərsin izahını edirəm ki, iki dəyişənli xəttlər tənlilər sistemini üç üsulla həll olunur. Müxtəlif üsullarla həll olunur. Əvəz etmədir, toplamadır, bir də qrafik üsulla. Amma mən bugünkü dərsimdə uşaqlar sizə iki dəyişənli xətti tənlilər sisteminin əvəz etmə üsulu ilə həllinin alqoritminə, yəni ardıcıllığını addım-addım sizə öyrədəcəm. Yəni, üç və eyni zamanda əvəz etmə üsuluna aid məsələləri necə qurmaq olar, onu da sizə öyrədəcəm. Və sonra şagirdlər məni dinləyib, dinləmədiyini yoxlamaq üçün onlara bir-iki sual da verirəm. Bundan sonra yenə dərsin izahatını keçirəm və lövhədə iki dəyişənli xətti tənliyi qeyd edirəm və onlara addım-addım dərsin izahını keçirəm ki, birinci addımda dəyişənin birini digəri ilə əvəz edirik. İkinci addımda etdiyimiz əvəzləməni gətirib o bir tənliyi də yerinə yazırıq. Üçüncü addımda aldığımız xətti tənliyi deməli, həll edirik və dəyişənin qiymətini tapırıq. Dördüncü addımda da tapdığımız dəyişənin qiymətini aparıb o ikinci sistem tənliyində yerinə qoyuruq, ikinci dəyişənin qiymətini tapırıq. Və yadınızda saxlamalısınız ki, iki dəyişənli xətti tənlilər sistemində iki cavab olur. Yəni, iki dəyişəndən söhbət gedirsə, cavab cüt şəkilində yazılır. Bunu ondan sonra refleksiyada mən iş üsulu olaraq çıxış biletini götürmüşəm. Refleksiya bilirik ki, bitmiş bir fikrin insan beynində inikasıdır, yəni əks əlaqə deməkdir. Və mən burada çıxış biletini götürmüşəm. İş üsulları çoxdur, amma mən öz dərsimdə çıxış biletinə burada üstünlüyü vermişəm. Yəni, burada şagirdlər özlərinin güclü, zəif tərəflərini, mənim zəif tərəfim, güclü tərəfim hansılardır, qeyd edirlər. Sonra mən bu dərsdə, gələn dərs, növbəti dərsində mən nələrə diqqət eləməliyəm, mənim bugün dərsdə cavabım necə idi, aktivliyim necə idi? Yəni, bax, belə bir suallarla özlərini qiymətləndirirlər. Sonra keçirik dərsin üçüncü mərhələsinə, qiymətləndirmə mərhələsidir. Qiymətləndirmə bilirik, şagirdin nailiyyət səviyyəsinə qoyulan dövlət tərəfidir. Qiymətləndirmənin növləri çoxdur. Məktəb daxili, milli, beynəlxalq, yekun qiymətləndirmə. Amma biz məktəbdə əsasən beynəlxalq qiymətləndirmədən istifadə edirik və burada qiymətləndirmə də 4 səviyyədə aparılır. Birinci, ikinci, üçüncü, dördüncü səviyyədə. Mən müəllim olaraq meyarımı qeyd edirəm ki,
meyarım təlim nəticəsinə çünki uyğun meyarı götürürəm. Əvəz etmə usulunu tətbiq etməklə məsələ qurur və həll edir. Sonra birinci səviyyədə bu meyarı qeyd edirəm. Bilirik ki, birinci səviyyə 0-30 bal arasıdır. İki dəyişənli xətti təyinlərdə əvəz etmə usuluna aid məsələni qurur, həll etməkdə çətinlik çəkir. Bu birinci səviyyədir. İkinci səviyyədə bilirik 30-60 arasıdır. İki dəyişənli xətti təyinlərdə əvəz etmə usuluna aid məsələləri qismən məsələlərdə adətən istifadə olunur da 0-30-30-60 günlərində biz meyarlar yazırıq adətən. Aha. Qismən həll edir, yəni köməklik vasitəsilə. Üçüncü səviyyədə isə qeyd edirik ki, iki dəyişənlə xətti tənillərdə əvəz etmə usuluna aid məsələləri qurur, lakin həll edərkən qismən səhvlərə yol verir. Dördüncü səviyyədə isə qeyd edirik ki, iki dəyişənlə xətti tənillərdə əvəz etmə usuluna aid məsələlərini qurur, sərbəst şəkildə həll edir. Sonra axırda da ev tapşırığı veririk. Çünki əvvəla biz bilirik ki, kurikulumda ev tapşırığı məcburi deyil, amma mən ev tapşırığını həmişə dərslərində verirəm. Çünki mən istəyirəm ki, şagirdlərim bu mövzu ətrafında onların bilik və bacarılarını bir qədər də möhkəmləndirir. Ona görə ev tapşırığı veririk. Ay, sağ olun. Əla. Qəşək, gözəl. Gözəl. Mən bizdən səhvləriyəyim. Aha. Dilqəm Kərimov danışsın. Dilqəm mənim sizin səsiniz idi də. 6 dəqiqəmiz var mənim. 6 dəqiqəyə çıldırın. Aha. Bir də mənim də gələn dəfə, oşu hamı başa sür. Gələn dəfə, necə eləyəyim? Məlimə, məndən də soruşun. Soruşacaq mənim. Çinci mənim soruşaq, yoxsa dinləyəm. Nə dinləyəm? Arzu məlimə. Yox, Dilqəm müəllim qoyun danışsın. Dilqəm müəllim, siz danışın, zəhmət olmasa. Mən deyəcəm. Arzu müəllim, bir dənə söz deyim canım. Bax, bu həftə, qoy bu mövzunu izah eləyək. Müəllimlər eləsin. Məsələn, kim eləyibsə da onlar eləməsin. Çıxsın. Bəli, Arzu müəllimə. Salam, Arzu müəllimə. Bu mövzu necədir, müəllim? Müəllimə, bazar günü də əlavə salacağım, narahat olun. Bazar gününə də ikinci mövzunu salarıq. Yaxşı. İnşallah az qaldı, bura qədər gəlmişik. Bazar gündə eləyəcəm, narahat olmayın. Seanslar təşkil eləyəcəm, icmal 1, icmal 2. Kim icmal 1 izah eləyibsə, belə deyək də, kim icmal 1 izah eləyibsə, icmal 1-in seansına gəlməyəcək. Kim icmal 2-ni istəyirsə, icmal 2-nin seansına gələcək. İcmal 3 istəyən, icmal 3-ün seansına gələcək. Yəni, bazar gündə bu işlə məşğul olacaq. Mən sizə söz vermişdim ki, axıra qədər sizlənəm, sözüm üstədə duram. Dilqəm müəllim, zəhmət olsun, danışın. Mən özüm elan eləyəcəm. Seanslar qalan müəllim. Çox, buyurun. İcmalı danışın, mənim yoxsa... Mən icmalı, siz o bir suallara yaxşı cavab verirsiniz. İcmalı haqqında danışın. Sinif, 7-ci sinif, tarix indi məlum olacaqdır bizə. Fən, riyaziyyat fənni, alt standart 2-1-1, yəni xətti təyinliklər sistemi, həyatlə əlaqəsi. Mövzuda müəllimə burada biz... bir dəyişənli xətti təyinliklər sistemi əvəz etmə üsulla həlli elə qeyd edək də. Çünki mövzumuz nədir? Müəllim, sizin səhifədə gələn mövzunun adını deyib. Mən sizə necə yazmışdım? Onun adını deyib. Bir dəyişənli xətti təyinliklər sisteminin bir neçə üsulla həlli. Aha. Sonra təlim nəticəsi bir dəyişənli xətti təyinlikləri və təyinliklər sistemi əvəz etmə üsulla həll edir. Mən təyinliklər nədən çıxartdınız təlim nəticəsini? Təlim nəticəsini alt standartda. Ay, sağ olun. Yaşayın. Aha, sonra. İnteqrasiya fənn üstüdür. İş forması həm qruplarla, həm fərdidir. İş üsulu beyin həmləsi. Resurslar, dərslik, iş vərəqləri. Ay, sağ olun. Keçək mənim fəaliyyətin qısa təsvirinə. Fəaliyyətin birinci inteqrasiyadır. İnteqrasiya motivasiya. Motivasiya 5-7 dəqiqə ərzində aparılır və motivasiyanı da həyatla əlaqələndirir ki, uşaqlar üçün maraqlı olsun. Məsəl üçün, kater məsələləri olsun. Motivasiya nədir, Dilqəm müəllim? Motivasiya şagirdləri dərsə cəlb etmək, şagirdlərin dərsə qarşı maraq oyatmaq, maraq oyatmaqdır. Həyatla əlaqələndirir də daha da maraqlı olur şagirdlər üçün. Ona görə məsəl üçün biz deyə bilərik ki, məsəl üçün həyatda dovşanlar və ördəklər var. Onların başları cəmi məsəl üçün 10-dır, ayaqları cəmi 30-dır. Yəni bu qaydada
birer müzakirə üçün sual verə bilərik, açıq ümumiyyətlə sual verə bilərik. Uşaqlar özləri seçmə üsulu ilə cavabları tapa bilər, amma bu da təbii ki, müəyyən bir zaman alır. Amma ki, şagirdlərə biz orada izahda başa salırıq ki, yəni bu qədər zaman sərf etməyə ehtiyac yoxdur. Daha dəqiq, laxanik şəkildə, yəni bir dəqiqə, hətta daha sərbəst həll etsəz, yarım dəqiqə ərzində rahatlıqla elmi formada yaza bilərsiniz və həll edə bilərsiniz. Əgər dərsimizi diqqətlə dinləsəniz, artıq bəli, bunu daha tez tapacaqsınız. Aha, kəsin dərsinin izahına müəllim? Necə müəllim? Dərsin izahına. Ucun motivasiyanı qurduz. Bəli, fəaliyyətimiz isə biz iki dəyişənin xətti tənlikləri, yəni ki, Y bərabər KX plus 5 şəklində olan tənliyə düz xəttin tənliyi deyilir. Burada artıq rahatlıqla əvəz etmə artıq olunubdur. Yəni Y bərabərdir KX plus 5 tənliyi birinci tənlikdə Y-in yerində, ikinci tənlikdə Y-i əvəz edib yerinə yazaraq həll edirik və həll etdikdən sonra tapdığımız cavabı hər iki sistem tənlikdə yerinə qoyaraq həll edib o bir cavabı da tapırıq, o bir dəyişəndə cavabını tapırıq və bunları cütlük şəklində qeyd edirik. Yoxlayaraq və cütlük şəklində qeyd edirik. Aysan. Və birinin digərinin yerinə qoyuruq, yoxlayırıq, cavabı düz şəkildə alırıq. Yetərlidir müəllim. Müəllim, keçin indi qiymətləndirmək istəsinə. Refleksiyanı qurun bir dərsdən sonra. Refleksiya 3-2-1-dir. 3 mövzu haqqında öyrəndiyin sualı qeyd edək. 2 dənə maraqlı gələn sualı qeyd edək. 1 müəmmalı qalan sualı qeyd edirik. Yəni bu vərəqlər uşaqlara paylaşdıq, refleksiyanı təmin etmiş. O refleksiya özü bitmiş bir fikrin və yaxud bir işin şurada inikasıdır. Yəni onu nəyi bildim, nəyi bilmədim deyə şagirdlər özləri özlərinə izahat verdi, belə deyək. Mən belə də eləyə bilərik. Refleksiyamı 3-2-1 lövhəyə yazırıq. Şagirdlərə tapşırıq 3 dənə maraqlı öyrəndiyinizi. 2 dənə sizə maraqlı öyrəndi, bir dənə də qeyd edirlər. Sonra yəni bu da refleksiyada biz müəyyən edib fikir məqsədimizə nə dərəcədə çatmışıq. Qiymətləndirməni də deyim. Qiymətləndirmə də müəllimə burada meyarlar əsasında qiymətləndirəcəyik. Meyarlar da yəni ki, iki dəyişənli xətti tənliklərin əvəz etmə üsulu həll edilməsinə uyğun olacaq. Bu təlim nəticəsindən çıxardırıq. Meyarlarımızda birinci səviyyə, yəni iki dəyişənli xətti tənlikləri tənliyi qurur, həll etdikdə, həll edəndə çətinlik çəkir. İkinci səviyyə həm tənliyi qurur, həll edəndə qismən səhvlərə yol verir. Üçüncü səviyyədə həll edir, sərbəst olaraq həll edir. Üçüncü səviyyə, dördüncü səviyyədə isə... Yox, məlim. Həm... Üçüncü səviyyə sərbəst həll edirsə, Roma da 5 verməlisiniz. Səhvlərə yol versin, qoyun üçüncü səviyyədə. Hə, sərbəst olaraq qurur, sərbəst olaraq qurur. Lakin qurur, amma həll etmişsə qismən səhvlərə yol verir. Aysa, onu deyə bilərsiniz. Dörd olan səhvlər yolundur. Aha. 5-ci səviyyədə sərbəst, 4-cü səviyyədə sərbəst olaraq həm qurur, həm həll edir və digər alternativ iş formu, alternativ yollardan da istifadə edərək həll edir. Ay, son. Təşəkkür. Müəllim, ev tapşırığını nə verirsiniz? Ev tapşırığını səhifə məsəl üçün 5-dən 17-yə kimi 3 tapşırıq verə bilərsiniz. Məsələn, dərslikdən ev tapşırığı verə bilərsiniz, çalışmalardan verə bilərsiniz, sonra işçi vərəqlərdən verə bilərsiniz, özünüzün hazırladığınız. Burada test toplulardan da verə bilərik də, yoxsa... Yox, hansı testi orada reklam eləmək? Aslında bilirsiniz də, heç məktəbdə dilin belə işlədilməyi doğru deyil. Yol verilməzdir mənim. Sadəcə müəyyən özümüz və materiallar verər, əlavə vəsaitlərdən özümüz səhv eləyib verə bilərik, dərslikdən verə bilərik. Yaxşı mı? Dərsdə kifayət qədər artıq bu deməkdir ki, bizneslə məşğul oluq. Biz burada kiminsə tefsini satırıq. Bildinizmi müəllim? Bəli, bəli, o olmaz. Çünki bir dəfə mənim şagirdlərimdə oldu. Dedi ki, müəllimə deyir, girdilər sinifə bütün deyir, şey, nədə onun adı, testlərimizi yazdı. Hamısını deyir, cırdılar, basdılar karobkalara ki, yoxlama gəlir. Yəni, olmazmış. Məktəbdə hansı kiminsə testlərini işlətmək falan. O biznesdir də bir növ. Ona görə onu deyirəm. Bunu öyrəndik. Hə, onu yaxşı müəllim. Əlavə resurslardan. Bunu deyin getsin.
Yəni bizim ixtiyarımız yoxdur əslində şagirdə deyək ki, get namaz ol, get filan al, get filan. Belə şey imkanı yoxdur. Müəllimə əlavə suallarınız qaldı. Aha. Müəllim, gedirəm o biri qrupa. İnşallah yenə boş yer qalsa göndərəcəm. Və bir də seanslar elan edəcəm bazar günü üçün. Bizim hələ 5-ci gündə dərsimiz var da. 5-ci gündə yenə kimlər biri, birinci icmalılar qalıblarsa onlar danışacaqlar. Birinci icmalı biz danışmamışıq Arzu müəllimə. Mən də danışdım. 5-ci gün yenə dərs. Müəllimə, mən də əlimi qaldırmışdım. Bəyəsən görmədiniz. Narahat olmayın müəllimə. Hamı danışacaq. Heç kim də kənarda qalmayacaq. Mən bazar gündə işləyəcəm sizdən. Prosta seanslar elan edəcəm. Kim biri danışmayıb birə gələcək. Kim ikini danışmaq istəyir ikiyə gələcək. Prosta birinci icmalı danışan gəlməsin o qrupa. Yaxşı mı müəllimlər? Aha, oldu. Getdik. Gedirəm oraya. Sağ olun.